Bir neçə gün bundan əvvəl Ağdam rayon 4 yol 1 qəsəbəsində məskunlaşmış Kəlbəcər rayonundan olan bir ailənin problemini sizlərə təqdim etmişdik. Belə ki, 5 fevral 2015-ci ildə 964 nömrəli evin qanuni sənədləri Məmmədovlar ailəsinə verilsə də, bugünə qədər ailə verilən mənzillə məskunlaşa bilməmişdilər. Çarəsiz qalan ailə dəfələrcə Ağdam rayon icra hakimiyyətinə müraciət etsələr də, bu problem öz həllini tapmamışdı. Onu da qeyd edək ki, mənzilin öz sahibinə verilməsində və digər vətəndaşın həmin mənzili qanunsuz yerlənməsinə Ağdam rayon icra hakimiyyətinin havadarlıq etməsi bildirilir. Biz də məsələyə aydınlıq gətirilməsi üçün rayon icra hakimiyyətinin müavini Arzu Rəhimova ilə telefon əlaqəsi saxladıq. Mənə ünvanlandırır. Mən kiməm? Mən order yazaram, müqavilə bağlayaram. Məhkəmənin sədriyəm, polisin rəisiyəm. Mən kiməm ki? Yox, Arzu, aydındır. Aydındır, sizin fikrinizi mən başa düşdüm. Sadəcə deməyim odur ki, bunlar deyir ki, sizin qohumluğunuz mu var? Onların siz köməkdarı eləm. Yox, siz ziyalardansınız. Nə çox köməkləmişəm? Bu adamların orderi yox. İndi bilmirəm, orasını... Mənim o ailənin heç bir qohumluq əlaqəm yoxdur. Sadəcə komitədə həqiqəti araşdırıb Kəlbəcər icra hakimiyyətinə bura məktub yazırlar ki, onun kənarda evi olduğu üçün bunlar evdə 7 nəfər qalırlar. Aha. Bu bir ailə 10 nəfərdir. Ona görə qalan ailənin orada qalması məktubun müvazidir. Əli Həsənovun imzası ilə məktub gəlir. Bu məktubu sadəcə Bakı mənim üstümə yazır ki, ondan heç mən Bakıda olmuşam. Mənim için gedib çıxıb orada. Yəni sən dünyasının dəyiqliyi ilə bilərsən ki, onlar haqsız, ədalətsiz və mənim də ünvanıma kimsə öyrənir. Onlar bayraq götürüb Erməniyə keçirdi. Ona nə düşürsün? Ha, onu da qeyd elədilər ki, əlimizdə bayraq, ölkə rəhbərinin şəkli, keçirdik biz Kəlbəcər. Hara keçirsən keç və arzunun nədir günahı? Nənin nədir günahı? Həqiqəti dedim, onların da sənədləri hazırdır, mən indi məhkəməyə müraciət edirəm. O mənə şərt böyükdən haqqı üçün cəzasın çəkdəlidir. Kəlbəcərin vətəndaşı kesi Kəlbəcərə müraciət edəsiniz. Onu vali hörgədir, o erməni yoxsulludur. Erməni, onun keçmiş ermənidir. O kimdir? Haqsız ədalətsiz. Var, o kimdir Arzu xanım? O vali müəllim kimdir ki? Oranın ərazi nümayəndəsidir. Onunla da əlaqə saxladım. O da dedi, onların əlində sənədlər tam qaydasındadır. Sadəcə hansısa yolla ev verildi o bir qarşı tərəfə. Mən onlarla da əlaqə saxlamışam. Bizə müsahibə verdiniz. Bunlar haqsız ədalətsiz. Bu içində yaşaya-yaşaya. Harada görür ki, bir içində yaşaya-yaşaya. Əslində o məhkəmə qərar verir. Git məhkəməyinə soruşur deyə belədir. Onu da qeyd ediblər ki, məhkəmə ədalətsiz qərar çıxardıbdır. Qeyd ediblər, məhkəmə qeyd ediblər. Mənim o işdə heç bir problemim və mənim o işdə bir funksiyam olmuyor. Bunlar tam əgər siz həqiqəti axtarırsınız, tam haqsız danışırırlar, haqsız. Məhkəməyə verilib və məhkəmədə o biri içində yaşayan adam qərar çıxardıb ki, bu yaşamalıdır. Var, var, onu da dedilər. O bütün sənədlər bizdədir. Bütün sənədlər. Evet, bak, yaxşı da sizdə olsun ama o ziyadın, ziyadın. Onların ikisi də icbari işlədir. Aha. Onlar haqsız, ədalətsiz danışırlar. Haqq ədaləti axtarırsınızsa, onlar tamamilə haqsız hərəkət edirlər. Özür dilerim, məni şəxsən üzrəm tanımır. Onu kimsə deyir ki, Arzu Peşmanov komitədə bilir, gedir, oturur, qaşınlarla işləyir. Daha sonra sənədlərin həqiqətən Məmmədovlar ailəsinə verilməsinlə bağlı Ağdam rayon Kommunal Mənzil İstismar sahəsinin rəisi Rizvan Əliyevlə telefon əlaqəsi yaratdıq. 5-i fevralda oyub, həqiqətən onların adında olub. Hə, 5-i fevralda ona məktubdan verilib, evin malikə verilməsi barədə. İmmüqavilə də verilib komitə tərəfindən. Bəli, onlar hamısı bizdə. O adam da o evi zəhv edib, çıxmır da. Elə bil, həmən müddətdə girib o evə çıxmır. Bax, bunun mahiyyəti budur. Davur dairə heç nə yox. İndi o çıxması üçün nə eləmək lazım idi? Biz dəfələrlə komitədən də adamlar gəldi, komissiya gəldi ki, onu oradan çıxartsınlar. Onlar kütlə şəkilində töküldülər, söyüşlə, təhqirlə. Biz bir növ sakitlik olsun deyə oradan aralaşdıq. Yaxşı, bu hüquq mühafizə orqanları nə deyir Ağdam rayonu? Onlar da gəlmiş, gəlir, hüquq mühafizə də orada idi. Komitədən Qulu Quliyev var, departamentin direktoru müavini, o da orada idi. Ərazi nümayəndəsi də orada idi, koordinator da orada idi, sahə nəzarətçisi də, mən də. Da indi kütlə bir 100 adam tökülürsə sənin üstünə orada durub münaqişə mi yaratmaq lazımdır? Aydın orası. Bəs icra hakimiyyətindən nə deyirlər bu məsələyə, müəllim? Vallahi mən bilmirəm. İcra hakimiyyətindən indi o evinə nə əlaqəsi var, nədir bilmirəm.
Deyir Arzu xanımın yaxınlarıdır o adam. Arzu xanımın dəstəyi ilə, köməyi ilə gəlib. Yəni Arzu xanım ağadarlıq eləyib. Arzu xanım da deyir mən eləməmişəm. Onlara valeh müəllim deyir, onlara öyrədir, neyinir, nə arır. Belə-belə bir söz. Vallah mən yolları bilə bilmərəm. Mən kağız və əlimdə olan sənədlər əsasında danışıram. Kim nə deyir, kim nə dedi, onun mən aidiyyəti yoxdur. Müəllim oldu. Təşəkkür edirəm. Region Xəbər Ağdı.